Roza Sərgərli. Səs faizləri belədir. 54,14% faiz səslə Roza Sərgərli qalır. Nədənsə məni qucaqlayır. Bəli. Roza Sərgərli şovda qalır və Roza üçün bu sevinmək üçün həqiqətən də gözəl bir səbəbdir. Roza Sərgərli sanki özünü artıq maşının qalibi hiss edir. Roza şov davam edir. Əsas məsələ burdadır. Hamı diqqət. Çəkməyin qurban olum. Bu gün Günel Hümbətova gedir, sabah qurd. Diqqət. At çəkin, bir at çəkin və bu gün gedir Günel Hümbətova, sabah qadınlar və cənablar. Olacaq dostum qurd. İstəyirsiniz yenə sabah mənə səs verməyə çıxardın. Qrupda qalan dostlar, onu artıq sabah burada müzakirə edəcək. Aydındır. Seçim olundu. Roza yaxınlaşır maşının ətrafına. Günel. Tək mübarizə apardınız. Nədənsə mən düşünürdüm ki, bu qərar belə ola bir, yəni o dəyişəcəkdir, amma Günel tək idi. Mən onu bir daha xatırladıram. Günel yenə də tək mübarizə apardı, dostlar. Onu yaddan çıxarmayın. Ola bilsin ki, kimsə bunu ədalətli və ya ədalətsiz adlandıra bilər, ola bilsin. Amma Günel tək mübarizə apardı. Heç kim onun dəstəyinə gəlmədi. Mən tək mübarizə apardım, dediyimdə qaldım. Amma Qurt Rozan dostudur. Deyirəm, biləsiniz. Günel, dostlar burada bəlli olur. Sənin sözünü qurd aparır ora, bura, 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 bura və s. və ilaxır. Təşəkkür edirəm, Murad bəy. Günel, əzizim, çox sağ ol. Mən də hər zaman səni çox istəyirəm, Günel, və hər zaman sənə şadam. Günel çox istedadlı, televiziya aparışıdır indi, gözəl video blogerdir və çox popülarlıq qazanıb son illər ərzində. Günel, mən hesab edirəm ki, Günel bu dəqiqə, bu şov ərzində bir xaişlə yaxınlaşdı mənə ki, Murad bəy, olarsa mən telefonumla tez-tez, yəni verəsiniz, biz bilirsiniz ki, rabitə vasitələrini yığışdırmışıq, deyirəm, niyə? Deyir ki, mən qızımla mütləq ünsiyyətdə olmalıyam. Günel, bu artıq şansdır ki, əlbəttə bir tərəfdən bir problemdir ki, maşın şovda diyandınız, yəni fəaliyyətiniz, amma digər tərəfdən öz övladınızı görəcəksiniz bu gecə. Maşın əldən getdi. Maşın əldən getdi Günel Hümbətova üçün. Günel Hümbətova şovunu tərk edir və Günel Hümbətova ilə biz vidalaşırıq. Şovunun ikinci günündə dünən Ələkbər Yasamallı əziz dostumuz şovunu tərk elədi. Bugün Günel Hümbətova şovda yoxdur. Biz ənənəvi olaraq bu münvanla gündə bir nəfəri itirməklə şovunun ətrafında, maşın ətrafında, əsas uduş ətrafında bu dəqiqə 16 iştirakçımızla davam edirik. Hüseyin Əzizoğlu maşın ətrafındadır. Firuzə Cəlilova maşın ətrafındadır. Mətanət Əliverdiyeva maşınlardır. Günel tərk etsə də bizi hamı ilə vidalaşır, hamı ilə gözəl münasibətdədir. Aytən Səfərova maşındadır. Pərvin Abıyeva bizimlədir. Roza Zərgərli bizimlədir. Hamı Günel'lə vidalaşır. Və mən çox heyfslənirəm ki, Günel kimi çox dəyərli bir iştirakçımızı bugün nədənsə itirdik. Təşəkkürlər Günel, təşəkkürlər əzim, minnətdarıq sənə. Azər Axşam maşın ətrafındadır. Cavidan Novruz maşındadır. Abbas Bağırov maşının arxasındadır və heç yerə tərpənmək niyyətində deyil. Əli Mirəliyev. Çox maraqlı mövqeyi olan iştirakçımız İlhamə alqışlarınızla İlhamə Bədəlova. Məcid Hüseynov. Sabah adı çəkiləcək və mübarizənin ola bilsin ki, ya qurbanı, ya qəhrəmanı olacaq. Fərid Qurd, alqışlarınızla. Rahidə Baxışova, alqışlarınızla dostlar. Bugün öz ampulasında ənənəvi olaraq pozitiv, güləriz, rəngiz müsəvi heç kimə qarışmır. Heç kimdən işi yoxdur. Və
Çox maraqlı bir iştirakçı, əminəm ki, onun da səsi gələcək. Uran, alqışlarınızla Uran. Dostlar, başın reality şovusunu siz Harmony Residence'in baş sponsoruyla baxdınız. Harmony Residence Bakıda elit yaşayış kompleksidir. Ulduz 32-22 nömrəsində zəng vurun, bu dəqiqədə əlavə məlumat ala bilərsiniz, dostlar, minnətdarıq. Mən isə sabah sağollaşıram, sabaha qədər, sabah 23:00-da ekran qarşısında. Sabah gecə 11-də bizə baxın. Gecəniz xeyir qalsın.